Mənim əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Bugünkü videoda Bakı göy qutabını hazırladım. Çox ləzzətlidir, çox dadlıdır. Bunu bilməkdən ötəri bunu hazırlayıb, bişirib dadına baxmaq lazımdır. Mən bu qutabda çox ətirli göylərdən istifadə edirəm. Dağ keşnişi, göy soğan, keşniş, şüd, türşəng, şomu. Göyərtiləri tərtəmiz yuyuram. Bax belə dəsmalın arasına bükürəm ki, suyu təmiz çəkilsin. Suyu çəkilənə qədər mən qutabın xəmirini hazırlayıram. Una duz əlavə edirəm, su əlavə edirəm, amma suyu hamısını əlavə eləmirəm ki, ola bilər ki, götürən miqdar bəs eləyir. Unlar fərqlidir. Bura bitki yağı əlavə edirəm və başlayıram xəmir yoğurmağa. Əvvəla bax bu cür yoğururam və hiss eləyəndə ki, su azlıq eləyir, mən su yenə də əlavə eləyirəm. Xəmiri yoğurdum və xəmiri qoyuram dincəlməyə. Bu mütləqdir ki, xəmir mayasızdır. Kündələri yayanda çətinlik olmasın. Bu qutabda maya yoxdur. Amma istəsəz biraz maz əlavə eləmək olar. Sadəcə olaraq Bakı qutabında xəmirdə maya olmur. Xəmiri əlavə olaraq dəzgahın üstündə bu cür nədə yoğurdum və qoyuram qaba, düz yarım saat dinlənsin. Xəmir dincələnə qədər mən başlayıram içliyi hazırlamağa. Bunun üçün 3 orta boy soğanı xırda doğrayıb kərə yağında qəşəng qızılı rəngə düşənə qədər qovururam. Demək olar ki, qutabın birinci dadı sırf bu soğandadır. Göy qutabını hazır yuxadan da hazırlaya bilərsiniz. Heç bir problemi yoxdur. Əsas odur ki, göy qutabın içliyi çox və çox ləzzətli, dadlı olsun. Onun üçün də mən göy qutabı hazırlayanda çoxlu, yenə vurğulayıram, dağ keşnişi, göy soğan. Göy soğan ümumiyyətlə göy qutabını çox möhtəşəm edir. Keşniş, şüd, türşəngdəki bir balaca turşməzə olsun və şoma. Soğanı bax bu cürünə, qızılı rəngə düşənə qədər qovururam və qoyuram kənara. Soğan soyana qədər mən başlayıram göyərtiləri xırda-xırda doğramağa. Qutab üçün göyərtini doğrayanda mənim əzizlərim, mən deməli göyün o baş hissəsini biraz kəsirəm ki, qutab hazır olanda, yəni qutabın içiliyi yumuşaq olsun. Soğanı xırda-xırda doğrayıram. Ağlı, yaşıllı, yəni mən onları ayırmıram. Ona görə ki, yaşıl soğanın dadı sırf onun həqiqətən də ağ hissəsindədir. Və mən davam eləyirəm göyərtiləri doğramağa. Yəni mən ümumiyyətlə səbrim çatmır göyərtini az-az doğramağa. Ona görə də böyük dəstə götürürəm və gördüyünüz kimi bu cürlə xırda-xırda doğrayıram. Rayonlarda, kətlərimizdə tam başqa göyərtilər bitir, tam başqa göyərtidən istifadə eləyirlər. Mən isə həmişədən göy qutabda bu göyərtilərə daha çox üstünlük vermişəm, yəni bu zövq məsələsi. Göyərtini doğradım, soyumuş, qovrulmuş soğan əlavə eləyirəm. Əslinə qalanda burada 2 xörək qaşığı qatıq olmalıdır. Mən isə 2 xörək qaşığı yağlı xama əlavə elədim. 2 çay qaşığı dolu duz, 1 çay qaşığı istiot və mən bunu yaxşıca qarışdırıram. Birdən ehtiyat eləyərsiniz ki, göyərtiyə, içliyə duz əlavə eləmişik, sulanacaq ya xarab olacaq, heç nə də olan deyil. İnanınız ki, yağ soğandağın hesabına bax bu içliyi necə var, o elə də qalır. Artıq 30 dəqiqədə yox, 40 dəqiqə keçdi və mən başlayıram xəmiri
40 qramlıq kündələrə bölməyə. Yəni mən 30 qramlıq yox, mən 40 qramlıq kündələr edirəm, çəkirəm, kündələyirəm və yenə də gözləyirəm ki, kündələr dincəlsin. Mənim əzizlərim, bu şərtdir. Mənim əzizlərim, hazırladığım xörəkdimi, şirniyyatdımı, qutabdımı, hamısının resepti videonun altında yazılır. Narahat olmayın. Eyni zamanda ekranda da yazılır. Amma əgər nəyisə vaxtında görmədiniz, ötürdünüz, videonun altında dəqiq resepti var. Və mən təzədən dincəlmiş kündələri boşqab, desert boşqabı boydana açıram. Ona görə ki, yenə vurğuluram, mayasız xəmirdir, yayanda əliniz çox ağrımasın. Onda çox sözə baxan olur. Ümumiyyətlə, qutabdır, düşbərədir, xəngəldir. Bunlar elə bir xörəklərdir ki, bunları mütləq köməklik eləmək lazımdır. Amma əgər xanım mətbəxdə təkdirsə və qərara alıb ki, bu gün qutab hazırlayacaq və bu mənim üsulum çox gözəldir. Mən bu kündələrin hamısını yayıram, yəni hissə-hissə və məsələn 2 qutab tavada bişənə qədər artıq kənarda 2 qutabın içliyini doldururam. Yəni iş sinxron gedir. Amma kömək olanda qutabda çox gözəl olur. Yəni bir nəfər yayır, bir nəfər içlik qoyur, o bir nəfər isə bişirir, yağlayır. Yağlamaq demişkən bu qutabı yağlamağa ehtiyac yoxdur. Niçin ki, içlikdə yağ var, xama var, amma yenə də məsləhət sizindir. Və nəzərdə saxlayın. Əgər qutab bişəndən sonra dərhal yeyiləcəksə, siz onu kərə yağla yağlaya bilərsiniz. Yox, amma əgər bişirib saxlayacaqsınız ki, ailə üzvləriniz hamısı yığışsın süfrə başına, onda siz artıq hazır qutabı qarğıdalı yağı ilə də yağlaya bilərsiniz. Amma yenə də vurğulayıram ki, bu qutabı yağlamağa ehtiyac yoxdur. Və mən kündələri yayıb davam edirəm. Ola bilər ki, video baxanların arasında bu işə təzə başlayanlar olar və maraqlı olar ki, yaydığım yuxanın, kündənin dairəsi nə qədərdir? Deməli, yaydığım kündənin dairəsi 28 santıdır. Ümumi hazırladığım xəmirdən 60 kündə alındı. Mən isə 20-sini hazırlayıram. Və hazırlanan içlik düz 22 qutaba bəs edir. Və fikir verin, içliyi bol qoyuram. Yəni ki, nazik yox. Əslində qalanda, məsələn, məkanlarda göy qutabın içliyi çox az olur. Deyim ki, 30 qram. Amma bura baxın, bol. Və hətta istəsəz zövqə görə siz bura pendir də əlavə edə bilərsiniz. Ancaq mən videonun əvvəlində vurğuladım ki, bu Bakı qutabıdır. Fikir olsun deyə mən bunu eləməyə də bilərəm. Yəni bax, qıraqlarına suyu vurmaya da bilərəm. Sadəcə olaraq fikir olsa deyə barmağınızın ucu ilə belə xudmani su vurursunuz və ikinci hissəni yapışdırırsınız. Yəni ki, ehtiyat eləməyəsiniz ki, vay bəs biz necə yapışdıraq və mən ət qutabı videosunda da dedim, indi də vurğulayıram. Mən qutabın qırağın heç vaxt kəsmirəm. Mən hesab edirəm ki, o israfdır. Və qutabı deməli bir dənə fikir verin. Bax belə qatladım elə
Və mən deməli, bax görün bir ucunu açıq kimi saxlayıram və belə bax basa-basa gətirirəm. Qutabın içində nə qədər hava var, onu hamısını çıxardırım ki, qutab bişəndə şişməsin və onun içindən çıxan buxar sizin əlinizi yandırmasın. Tava artıq isinir və yenə də kağızı batırıram yağa, tavanı silirəm və qutablarımı başlayıram bişirməyə. Çox gözəl görünüşdür. İnanılmaz ətirlər var. Güman edirəm yaxın zamanlarda YouTube belə bir funksiya bəlkə də yaradar. Biz deməli xörək hazırlayanda bizim videolara, bizim abunəçilərimiz baxanda o iyləri hiss eləyər. Çox və çox möhtəşəm bir ətir var. Dadını isə mənim əzizlərim. Video diqqətlə baxırsınız. Deməli, gedirsiniz bazara. Qəşəng göyərtiləri alırsınız. Qalan proses mənimdir. Çox tövsiyə görürəm mənim reseptimi sınayasınız və mən inanıram ki, siz onu bəyənəcəksiniz. Və hazır qutabları bax belə üst-üstə yığıram. Rəngi gözəl, dadı gözəl. Bəh. Mən həmişə demişəm ki, Azərbaycan milli mətbəxi möhtəşəmdir. Və təbii ki, bu cür qutabı qatıqla, doğu ilə nuş eləmək lazımdır. Sizlərə nuş olsun. Dəqiq ölçülər, ləziz taamlar, maraqlı videolar kimin kanalında? Elmira Qadirovanın YouTube kanalında.